növbəti sürətimizdə yenə o günləri xatırlayacağıq. 44 günlük vətən müharibəsində qanı və canları ilə tarix yazanları. Onlar ötən ilin bu günlərində döyüş meydanındaydılar. Azərbaycanın neçə-neçə qəhrəmanı torpaqlarımızın azadlığı uğrunda şəhidliyi zirvəsinə ucaldı, minlərlə igid qazi oldu. İndi təqdim edəcəyimiz sürətin qəhrəmanı da onlardan biridir. Vətən müharibəsinə qatılan Azərbaycanın mərd oğullarından olan 26 yaşlı Zahid Qafarov cəbhədə əzmlə vuruşub, qəhrəmanlıq dastanı yazır. Füzuli istiqamətində gedən döyüşlərdə qrup komandiri kimi iştirak edən Zahid 15 nəfərlik heyətlə sayca üstün olan düşməni məğlubiyyətə uğradır. Açıq döyüş, necə deyim, belə artıq 1 saat getdi. Düşmənin bizdən yəni, say çox olmasına baxmayaraq, düşmənin çox sayı texnikasını keçirmişik və onlardan götürdüyümüz silah statı onunla özünə qarşı və digər postlar alınmasına istifadə eləmişik. Döyüşdə düşməndən 21 maşın, 1 tank və xeyli sayda silah-sursat ələ keçirilir. Heç bir itki verməyən qrup 3 gün mühasirədə qalır. Və biz mühasirədə qaldığımız müddətdə də, necə deyim, geri çəkilmək fikrimiz yox idi. Yəni, mühasirəni yarıb və irəli gedmək fikrimiz var. Yəni, nədəcə qrup olmalı, onu da elədik. Hazırda Zahidin bədənində 30 qəlpə hələ də qalmaqdadır. Bugün onun özünün də içində yandığı döyüş avtomobili ilə yanaşı, düşməndən əldə etdikləri hərbi qənimətlər parkında nümayiş olunur. Qorxu hissi yox, sevinc hissi getirdim ki, yəni, torpaqlarımızın az olunmasında mənim də bir zərrə belə olsa yəni, əziyyətim olduğu üçün çox sevinirəm. Bizim oğullarımızın gətirdiyi bütün texnikaları, həmçinin Zahid qardaşımızın özünün gətirdiyi o texnikanı mən şəxsən görəndə həqiqətən də qürur hissi duyuram ki, bizim oğullarımız bu torpaqlarımı bizə qaytardılar. Zahid Qafarov döyüşlərdə göstərdiyi igidliyə görə cəsur döyüşçü Füzulinin azad olunmasına görə medalları ilə təltif edilib.